Salam hörmətli izləyicilər, videonu sonucan izləməyinizi tövsiyə edirik. Bananda C, B1, B2, PP, E vitaminləri, şəkər, karotin və fermentlər vardır. Xüsusilə alma turşuları, efir yağları və mədə bağırsaq xəstəliyinə faydalı gələn nişasta ilə zəngindir. Kalium bananda xüsusilə çoxdur, belə ki, orta ölçülü bananda onun miqdarı 450 mg-a qədər olur. Banan insan orqanizmində serotonin əmələ gətirmə qabiliyyətinə malikdir ki, buna da xoşbəxtlik hormonu deyirlər. Arterial təzyiqi olan adamlara xeyirlidir. Norveç alimləri müəyyən ediblər ki, hər gün 2 banan yiyən adamların təzyiqi aşağı salması üçün dərman tələb olunmur. Qəbizlikdə 150 qram bananın üzərinə küncüt səpib yemək həddindən artıq çox faydalıdır. Bunu 7 gün davam etdirmək lazımdır. Latin Amerikasında göy öskürəyi və güclü öskürəyi bananla müalicə edirlər. Çox dəymiş 2 ədəd bananı ələkdən keçirdib bu kütlənin üzərinə 1 stəkan isti su dökün. Bu içkidən qaynar halda gündə 1-2 stəkan qurtum-qurtum için. Videonun sonucu izlədiyiniz üçün təşəkkür edirik. Bu tərz videoların davamının gəlməsini istəyirsinizsə, videonu bəyənməyi və kanala abunə olmağı unutmayın.